Ədirəyə gəlin, bu aralığa girin. Dünən kənd təsərrüfatı nazirliyinə məlum daxil olubdu. Çaban rayonunda çəkilik təsərrüfatı müşahidə olubdu. Və nazirlik operativ, deməli, reaktiv göstəribdir. Hazırda texnikalarımız həmin əraziyə yerdiribdir və müşahidə nəticəsində müəyyən etdik ki, deməli, ərazidə olan çəyirkələr Azərbaycanda yayılmış sürü halında yaşayan çərkələr deyil, Azərbaycanın yerli çərkələrdir. Çərkələrin 4 yaşı var. Heç bir yerdən miqrasiya olunmayıbdır. Elə bir böyük təhlükə yoxdur. Deməli, kiçik ərazidə yayılmış çərkədir. Hesab edirəm ki, 2 gün müddətində həmin çərkələrin dəstələrini məhv edə biləcəyik. Baxın, müşahidə apardınız. Nə qədər ərazidə rayonunda geniş ərazilərdə müşahidə apara bilməmişik. Təqribən 10-12 hektar əraziyə baxmışıq. 10-12 hektar ərazidə dəstələrin miqdarı çox sayılıdır. Yerli çərkələr dəstələşiblər. Yəni mübarizə həddinə çatıbdır. Sabah və bu gün bütün rayonlarda müşahidələr davam etdiriləcək. Fermerlərdən, yerli sakinlərdən xahişimiz çərkə sürülərini gördükdə, dəstələrini gördükdə Nazirliyin ya çağrı mərkəzinə 16.52-yə zəng vursunlar ya da yerli daimlərə məlumat versinlər. Nazirliyin tərkibində olan Aqrar Xidmətlər Agentliyi bu deməli məlumatlara çevik reaksiya göstərəcəkdir və orada mübarizə işləri təşkil olunacaq. Bir daha onu belirləyəcəyik. Bax, bu olduğumuz ərazi həmçə sahəsi deyil. Güzəllik bu sahədir. Həkinə yararlı deyil, belə deyil. Amma qorxusu varmı ki, yəni bu belə bir halın digər həkin sahələrdə yayılması, yaxın həkin sahələrdə? Bəli, bizim əsas vəzifəmiz həmin çəyirtkələrdən kənd təsərrüfatı həkimlərini qorumaqdır. Ona görə də biz onların çoxalma mənbələrində, səhralarda, otlaqlarda deməli, dəniz kənarlarında deməli mübarizəni təşkil edirik ki, onlar qanadlanıb kənd təsərrüfatı həkimlərinə uçub ziyan verə bilməsinlər. Çox kifayət edir, sizin bəşəkdir.